ağaclar var. Necə də yaşıllıqdır. Axı mən oraya istəyirəm. Nə olar? Gedib qaydaram da. Ay uşaqlar, qoğal neyinir? Hara gedir? Heç hiss etmir ki, evdən uzaqlaşır. Bəs qorxmur ki, itər? Qoğal, ay qoğal, sən necə icazəsiz evdən çıxıb gedirsən? Bəs bilmirsən ki, mənə babam var. Nigaran qalar. O qara meşə çox təhlükəlidir, qoğal, ay qoğal. Oku.
Yemeğim gitti. Bugün de az kalacak. Uşaqlar, yaman özündən razıdır bizim bu qoğal, hə? Amma heç özü də düşünmür ki, hər kəsdən qaça-qaça lap meşənin dərinliyinə gedir. Qoğal, ay qoğal, bəlkə geri dönəsən, hə? Axı o qaranlıq meşə çox təhlükəlidir. Evdən lap uzaqlaşdın, qoğal. Qoğal, sən nə qəşəng qoğalsan. Qoğal, ay qoğal, nə qəşəng ətrin var sənin. Qoğal, gecənin bu vaxtında tək tənha meşədə nə edirsən? Qorxmursan səni yiyərlər? Mən qala-qala heç qoyaram kimsə yesin? Ay Tülkü, sən hələ mənim səsimi eşitməmişsən. Nə? Gəl mən sənə bir vaxtını oxuyum. Səsin də var sənin. Oxuya da bilirsən. Görə dadı nə oları? Hə, nə deyirəm? Oxu. Oxu qoy. Hamının sənin o gözəl səsini eşitsin. Umdum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Nənədən də qaçmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam. Dayan. Mən eşitmədim. Eşitdiniz uşaqlar? Amma mən eşitmədim. Qoğal, ay qoğal, gəl burnumun üstündə oxu. Qoy yaxşı üstündə. Gəl qoğal. Sən də kar Tülkü. Umdum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Nənədən də qaçmışam. Yox. Eşitmirəm uşaqlar, eşitmirəm. Qulaqlarım zəifləyib qoğal. Ay qoğal. Əti də bir xoş etdi məni. Qoğal, ay qoğal. Gəl dilimin üstündə oxu. Qoy sənin bu gözəl səsini hamı eşitsin. Gəl qoğal, gəl. Umdum qoğal olmuşam, süd ilə Dadına bir bax. Yaman dadlı qoğal idi uşaqlar. Unuydu, süddə də yoğrulmuşdu. Nənəsindən də qaçdı, babasından da qaçdı. Dovşandan, canavardan, ayıdan da qaçdı. Amma məndən qaça bilmədi. Uşaqlar, böyüklərinin sözünə baxmayan, evdən icazəsiz çıxıb gedən azad qoğalların axırı